Futbol üzrə Azərbaycan 1-ci divizyonunda 20-ci tur davam edir. 2-ci oyun günündə Kəpəz Doğma meydanda Zaqatalanın eyni adlı klubunu qəbul edib. Gəncə şəhər stadionunda baş tutan qarşılaşma qonaqların qələbəsi ilə başa çatıb 2-1. Bununla da komanda ardıcıl 3-cü oyunda da məğlubiyyətlə ayrılıb və bugün doğum gününü qeyd edən baş məşqçi Yaşar Vahabzadəni sevindirə bilməyib. Sarı göylər turnir cədvəlinin 6-cı pilləsində qalıblar. Zaqatala isə Turan Tovuzun məğlub olması ilə birinciliyə yüksəlib.